Dəstədə şəhidlərin xatirəsinin əbədiləşdiriləcəyi kompleks kənd sakinlərinin şəxsi təşəbbüsü ilə tikilir. 1500 kvadrat metrdən artıq ərazidə salınan kompleksin ərazisində şanlı qələbəmizi təcəssüm etdirən zəfər abidəsi inşa olunur. Həmçinin burada qurulacaq xatirə lövhəsində rayonun 1-ci və 2-ci Qarabağ müharibəsində iştirak etmiş 62 şəhidinin fotoları və onlar haqqında məlumatlar nümayiş etdiriləcək. Azərbaycan öz bütövlüyünü tapandan sonra şəhidlərimin xatirəsi heç kəs tərəfindən unudulmadığı kimi bu kənddə də unudulmuyub. Biz bütün kənd cəmaatı, ictimaiyyəti çalışdıq ki, şəhidlərimizin xatirəsinə uyğun olaraq burada bir şəhidlər var, salaq. Bu kəndin, elin, obanın həm fədakar, həm də zəhmətkeş, vətənsevər oğullarının sayəsində əmələ gəldi. Yavaş-yavaş sizsə bugün gördüyünüz bu bağ-bağat əmələ gəldi. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizi sıralarımıza qaytarsın. Azərbaycanın hər bir əskərinə, onun ordusuna, Müzəffər Ali Başkomandana Allah Taala can sağlığı versin. Xatirə lövhəsinin yanında Şəhidlər Bulağı da inşa olunur, ətrafda yaşıllıq sahələri salınır. Oruc Mirzəyev, Sevinç Hüseynli, Emin Novruzov, NTV Xəbər.